Qadın sağlamlığı birbaşa hormonlardan asılıdır. Hormonal narahatlıqlara nəyin səbəb olduğunu, onları necə tanıyacağınızı və necə müalicə edəcəyinizi bilmək sizi ciddi problemlərdən qoruyar. Bu dəfə endokrinoloqun otağı proqramında məhz qadınların tez-tez üzləşdiyi hormonal dəyişikliklərdən və xüsusən polikistik yumurtalıq sindromundan söhbət açılacaq. 21 sentyabr saat 14-də endokrinoloq Tural İbrahimov və ginekoloq Ramin Teymurovun təqdimatında.